Sumqayıt şəhər Gənclər və İdman Baş İdarəsinin təşkilatçılığı ilə Bədən Tərbiyəsi və İdman Günü münasibəti ilə tədbir keçirildi. Öncə tədbir iştirakçıları ümummilli lider Heydər Əliyevin abidəsi önünə tər qərənfillər düzərək ruhuna ehtiramlarını bildirdilər. Daha sonra isə vətən uğrunda həlak olan şəhidlərin əziz xatirəsini yad etmək üçün şəhidlər xiyabanını ziyarət etdilər. Tədbir Sumqayıt şəhər Gənclər evində davam etdirildi. Tədbir iştirakçıları öncə uşaq və yeniyetmələrin əl işlərindən ibarət sərgi ilə tanış oldular. Akt zalında davam edən tədbiri giriş sözü ilə açan Sumqayıt şəhər Gənclər və İdman Baş İdarəsinin rəis əvəzi Mübariz Bəşirov bayram münasibəti ilə iştirakçıları təbrik edərək, bədən tərbiyəsi və idman sahəsində göstərilən diqqət və qayğıdan Ulu Öndər Heydər Əliyevin idman sahəsində gördüyü əvəzsiz işlərdən danışdı. Mübariz Bəşirov Prezident İlham Əliyevin gənclərin fiziki inkişafında ölkəmizin idman şərəfinin beynəlxalq aləmdə daha da uca zirvələrə qaldırılmasında bədən tərbiyəsinin əhəmiyyəti və rolunu nəzərə alaraq 2005-ci il 4 mart tarixində Azərbaycan Respublikasında Bədən Tərbiyə və İdman Gününün qeyd olunması haqqında sərəncam imzaladığını qeyd etdi. Daha sonra Şəhər Gənclər və İdman Baş İdarəsinin Bədən Tərbiyəsi və İdman Sektorunun müdürü Vahid Abdullayev məruzə ilə çıxış etdi. Bildirdi ki, 2015-ci il ərzində şəhərdə 21 idman növü üzrə 461 şəhər birinciliyi, çempionatı, kütləvi bədən tərbiyəsi tədbirləri və təlim məşq toplantıları keçirilib. Vurğulandı ki, şəhər idmançıları respublika və beynəlxalq səviyyəli yarışlardan 921 medal əldə edib. Bunlardan 307 qızıl, 289 gümüş, 325 bürünc medaldır. Daha sonra digər natiqlər bədən tərbiyəsi və idman sahəsində aparılan məqsədyönlü işlər və bu işlərin şəhərdə uğurla davam etdirilməsi ilə bağlı çıxışlar etdilər. Tədbirin sonunda Sumqayıt şəhərində bədən tərbiyəsi və idmanın inkişafında səmərəli fəaliyyətinə görə bir qrup məşqçi və rəsm sərgisinin qalibləri fəxri fərman və xatirə hədiyyələri ilə təltif olundular. Məlumat üçün bildirək ki, Sumqayıt şəhərində bədən tərbiyəsi və idman günü münasibəti ilə idmanın mini futbol, boks, basketbol, stolüstü tenis, şahmat, dama, ağır atletika və sərbəst güləş növü üzrə müxtəlif yaş qruplarında yarışlar keçirilib. Gülə Əli Quliyeva, Elbrus İsmayılov, Dünya TV.